Salamünaleyküm. İcazəmiz var. Yəni problem deyil. Biz icazə ilə çəkiliş edirik burada. Düz danışıram. Hamısına var, elə də danışıram. Qənimətlər Parkına gələn kimi, təbii kim burada olsa dərhal bilir, içəri girən kimi solda böyük bir lövhə var və burada Qarabağda ermənilərdən götürülmüş müxtəlif növ silahları da görmək mümkündür. Və burada dərhal da tank əleyhinə idarə olunan raket kompleksini görəndə birdən bir məqam yadıma düşdü. Söhbət nədən gedir? Bir qayda olaraq Fələstin, İsrail, Amerika, İran və bu tip məsələlərdən danışanda həmişə tərəflərin müəyyən arqumentləri olur ki, filankəsə silah satdı. Bəli, satırlar, problem deyil. Amma həmişə farsbaşların əlində bir arqument olub ki, bəs İrana İsrail silah satır və dərhal da vaxtı ikən bizim televiziyalarda getmiş bir süjeti göstərirlər ki, orada aparıcı deyir ki, salamünaleyküm. Orada aparıcı deyir ki, icazəmiz var. Yəni problem deyil. Biz icazə ilə çəkiliş edirik burada. Və burada konkret olaraq həmin o aparıcının sözündən çıxış edərək deyirlər ki, buyurun gördüyünüz kimi televiziyada göstərir ki, bəs İsrail Ermənistana silah satıb. Yadınıza salaq. Bir dənə baxın. İşğaldan azad edilmiş ərazilərdə, tərk edilmiş mövqelərdə 20 ədəd Spike markalı tank əleyhinə idarə olunan raket kompleksi, 20 ədəd Spike markalı, 20 ədəd Spike markalı. Və burada da bir balaca ucu görsənir. Bəli, orada verilən məlumatlara görə düz danışıram. Hamısına var, elə də danışıram. Yox əşi. Və orada olan məlumatlara görə İsrail Ermənistana Spike raketləri satıb və Spike raketləri də tank əleyhinə idarə olunan raket komplekslərdir. Videosu da var, görkəmi də var, aparıcı da orada bu barədə danışır. Amma burada 3 nöqtə. Amma sizin yadınıza bir şey salım. Azərbaycanda çox maraqlı bir başqa ölkələrdə də var. Yaxşı. Azərbaycanda çox maraqlı yanaşma tərzi var nəyə? Məsələn, bizim üçün istənilən yük avtomobili KAMAZ-dır. Fərq eləməz. MAN, Volvo, Şaqman, Mercedes, fərq eləməz. İstənilən yük avtomobili KAMAZ-dır. Azərbaycanda istənilən peyk antenası Krosnadır. İstənilən peyk antenası Krosnadır. Azərbaycanda istənilən dezodorant Rexonadır. Səbəb, onların reklamı gedir və təbii ki, reklam getdiyindən hər şeyə biz onun öz adı ilə yox, dilimizə daha çox yatan sözlərdən istifadə eləməklə deyirik. Və burada da həmin dövrü nəzərə alsaq, bəlli olur ki, o dövrdə Spike, tank əleyhinə idarə olunan raket komplekslərinin adı dillər əzbəri olduğundan dərhal ona hamı istənilən tank əleyhinə raket kompleksinə Spike deməyə başladı. Fagot, Konkurs, Metis, Karnet, Javelin, Enlife, Spike'ın özü və s. və ilaxır bu silah sisteminin adlarını həddən artıq çox demək olar. Və burada problem nədədir? Həmin o raketləri tapan şəxslər ona artıq konkurs, fagot gözü ilə, karnet gözü ilə yox, elə tank əleyhinə idarə olunan raket kompleksi isə bu Spike'dir. Bax, o nöqteyi nəzərdən yanaşıblar. Və baxın indi, videonu gördük və indi baxın. Şəkillərdə görürsünüz. Bax, bu konkursdur. Bu Konuş artık. Metisdir. Bu fagotdur. Bu isə Spike'dır. Tak, 1, 2, 3, 4, 5. Hamımızın qəşəng tanıdığı Katyuşadır. Grad BM-21. Katyuşanın oğlu. Katyuşanın oğludur. Bilirik, tanıyırıq, göstəricilərindən xəbərimiz var. 40 ədəd boru, 122 mm-lik reaktiv mərmilər, 20 kilometrə qədər atəş açır. Dəqiqlik barəsində ümumiyyətlə danışmam, burada dəqiqlikdən söhbət getmir. Talih.
O sadəcə olaraq paketini buraxır və nəyəsə dəydi söhbəti gedir. Burada düzdür, yenə deyəcəklər ki, yoxdur. Burada dəqiqlik yoxdur. Ancaq idarə olunan mərmilərdə nisbətən dəqiqlik düzəlib. Amma ümumilikdə standartda bu çox böyük bir ərazidə, hektarlarla ərazidə hədəfləri məhv eləmək üçündür. Burada bir sual var. Bax, diqqətlə baxın buna. Görürsünüz? 40 ədəddir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 1, 2, 3, 4, 4, 10, 40 ədəd. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 1, 2, 3, 4, 40 ədəd. Bu nəyi göstərir? Sual bax budur. Bu smerçdir. Bu qrad deyil ha, bu smerçdir. Yoxsa hamısına qrad deyəcəksiniz, yox, bu smerçdir. Bu tamamilə başqa raketdir. Və ona görə də həmin o silahdan, texnikadan, raket sistemlərindən başı çıxmayan şəxslərə bir daha demək istəyirəm ki, kimsə nəsə dedisə, bu demək deyil ki, bu elədir. Mütləq buna baxmaq lazımdır, araşdırmaq lazımdır və fotolara da baxanda görmək lazımdır ki, Spike-la Karnetin, Spike-la Fagotun, Spike-la konkursun arasında böyük fərq var. Bəli, hamısı borudur. Hamısı uzun sovdur, hamısı silindr formasındadır. Amma bu o demək deyil ki, bu Spike-dir. Və yenə deyirəm, bax şəkillər qoyulur, baxın və tam dəqiqləşdirin. Bəli, həmin o silahları tapan şəxsin Spike-dan, konkursdan, Fagotdan, Metisdən başı çıxmaya bilər. Karnetdən başı çıxmaya bilər və dərhal eyni ilə də həmin onu çəkən jurnalist də təbii ki, mütəxəssis deyil ki, dərhal Spike-ı Karnetdən ayıra bilsin. Mümkündür. Karnet Rusiyanın istehsal etdiyi tank əleyhinə idarə olunan raket kompleksidir. Karnet plus konkurs, plus Fagot, bütün bunların hamısı SSR-Rusiyanın istehsal elədiyi tank əleyhinə idarə olunan raket kompleksləridir. Təyir deyildi ona. Spike, İsrailin istehsal etdiyi tank əleyhinə idarə olunan raket kompleksidir. Və bu nöqteyi nəzərdən həmin o fars başların əlində bayraq tutması ki, aha, görürsünüz, İsrail məhz Ermənistana silah satıb. 10-dan 15-dən raketi göstərməklə heç nə olmur. Kişi kimi silahı satanda milyardlarla silah satmaq lazımdır. Və ikinci bir tərəfi götürün. İranın özündə M16 və M4 avtomatları var. Kimindir? Hansı ölkə istehsal edir? Amerika Birləşmiş Ştatları. Eyni müvəffəqiyyətlə də demək olar ki, budur. İran özü Amerikanın dava elədiyi halda İranda M16, M4 avtomatik silahlarından istifadə olunur. Bu deməkdir ki, Amerika Birləşmiş Ştatları İrana silah satır. Xeyr. Üçüncü dövlət anlayışı var ki, mən bir dövlət olaraq silahı hardansa alıram və onu başqasına satıram. Ortada pul qazanıram. Və bu variantdan dünyanın istənilən ölkəsi istifadə edir. İkinci əl avtomobili necə alırsınız? Əgər Həsən, məsələn, Ağa Mirzə, məsələn, Almaniyadan maşın alıbsa, onu bir balaca istifadə edibsə və sonra onu götürüb hansısa Gül Mirzəyə satıbsa, bu deməkdir ki, həmin maşını Həsən istehsal edib? Yox, təbii ki. O, üçüncü tərəf olaraq ortada pul qazandı. Vəssalam. Bax, bu nöqteyi nəzərdən yenə də mən həmin o şəkilləri göstərir. Karnet necə görsənir, Fagot necə görsənir, Metis və yaxud konkurs necə görsənir və Spike necə görsənir. Ona görə də bax, bir daha buna baxın və buna baxandan sonra çox gözəl başa düşəcəksiniz ki, söhbət nədən gedir. Vəssalam və ona görə də danışanda kiminsə dediyi həmin o sözün ucundan tutub ucuzluğa getməyin. Sadəcə olaraq başa düşün ki, söhbət nədən gedir. Yenə deyirəm, abunə olmaq yaddan çıxmasın. Talih Jarvis onu deyir ki, mütləq abunə olmaq lazımdır. Abunə olun ki, hansısa bir məsələ ilə bağlı məqamları araşdırmaq istəyəndə, dəqiqləşdirmək istəyəndə dərhal sizin qabağınıza həmin o videolar çıxsın. Hələlik isə salamat qalın. Əsası odur.